Plan uğrundan başa çatdı. Yüzü artıq bizim əlimizdədir. Əzizim, o nə sürprizdir ki, elə bütün ölkələri gəzdiysən, mən dedin ki, onu Xəzərin sahilində eləyəcəm sənə. Həzim, bilirsən, biz bir ildən çoxdur ki, bir yerdəyik. Mənim həyatıma indiyənə qədər sənin qədər maraq qatan qadın olmayıb. Mən də artıq düşünürəm ki, bu münasibətə bir ad qoymağın vaxtıdır. Ya Virgil Calypso! Əmrini gözlərəm, boss. Bir dənə vur, dinən barda satın silahı götürürüm onları. İcdi baka! Aha, nə gözəl üzüydü. Əzim, üzüyü boş ver, sən qədər dəyərli deyil. Mən ərə gələrsən. Hə, razıyam, razıyam. Asan dağardın, üzük gətdin. Çıxart! Kalitsa o palvodu. Ha, nə olub, evi tənə özü çıxart edəsə alırıq. Az o üzüyün bilirsən nə qədər qiyməti var. Nə qədər qiyməti var ki? Bəs bayaqdan birini səndən dəyəri deyil. Az o üzüyün qiyməti 20 milyondur. Sən bilirsən, mən nə zulümlə seyləmişdim o üzüyü. Hə, deyirəm, giş ağlım. Giş ağlım, hə? 5 il saxla, gizlət, axırda da gəl bu mala göstərmək üçün. Gel, bu da tonlasın suya. Ay, tut bunu, tut bunu, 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 bunu. Düş dənizə, düş dənizə götür onu, vermə oyuncaq dəli o. Düş dənizə götür, düş dənizə götür onu. Üzüyü suya düşdü. Biz o üzüyü tapmasaq, Rusiyaya qayıda bilməyəcək. Diçi! Ay, maşallah, bu da gəl sənə. Köpü onun qardağısı, çəkib gətirdi, büt. Tapa tarap de sazan. Prosto, türkü müdür niye deyir ki, emeğini sazan tutacak? Yəqin nəsə bilirik. Həm o da bərikirsin. Deyirəm ortaq, şükürlər olsun bu günə. Gül kimi işləri obyektimiz, bomba kimi. Amma sana deyim ki, bu şərikliyimiz var ha, yaxşı ağıl elədi onu. Valla yaxşı ağıl elədik deyəndə mən heç bilmədim bu şərikli nətər oldu. Mən tək işlədirdim də bu obyekti. Mənə heç bir çətinliyim də yox idi. Sən hardan gəldin, nətər peyda oldun, mən bilmirəm. Özdə sən gələndən bu sazan çıxartdırırsan ancaq. Sazanın dalı qabağı kəsilmir. Bu mənim də 1500 manat borcumu bağladım mənə şərik olmaqdan ötürü. Bu nə məsələdir? Əssalamın aleykum, ürəklər. Menyuda nə var? Deməli, ürəklər, leopard ətidir, timsah ciyərdir, bir də zürafə boğlaması. Əb, dolamısan əbizi? Batıbla nə danışır? Qardaş, içəri girəndə görmədiniz, o boyda sazan şəkili yapışdırmışıq qapının ağzına. Hər şeyi başa düşdüm, çox-çox üzr istəyirəm. Matı niyə? Həmrəm, mən buraya yəmə. Kəm, otur sən, yəmə burada. Saç dəş. Brad, birincisi, o adın çox ama çox dərin bir mənası var. Hər işə başını qoşma. İkincisi, bu solu, o dobru doldur. Belluqadan, zaddan, biz Kamilə yev çəcəyik. Kamil, saç dəş. Hərəngizin ağzından birinə qəyəm. Yox, deyə yox. Yoxdur, suda yoxdur. Yoxdur nədir? Bəri bax, qayıdıb gedib girirsən o dənizə. Bilmirəm orada gedib akula ilə cütləşirsən. Bilmirəm gedib orada balina ilə cütləşirsən. Hər nə qarif qayırsan, o üzü tap gətirsən bura. Hə, qurban oğlum, bir balaca səbir var. Bu ərazilərdə balıq çox olur. Karadənizli uşaqlar da balıq ancaq buradan yığırlar. O üzüyü də 100% balıqlardan hansısa udub. Bax, uşaqların dalı yerə dəmir, balığın hamısını buradan ovlayıb aparırlar. 100% balıqlardan hansısa onu udub. Həmin balığı da bu uşaqlar tutub, mədəsini yarıb çıxıb onların qismətinə. Gedək onlardan alaqda, məni niyə yorursan, qurban olmuşsan, nəfəsim kəsildi. İndi mən sən niyə qulaq açıram, buradan gedirəm ora. Bir-bir o balıqların dalına şiş soğuq ağızından çıxardacağım. O üzüyü onlardan çıxmaz amayız. Sənin ağızın içindən atacağım onu bil. Bax, bil. Canını vur, gəl otu başına. Ne yiyin bunlar? İşte.
Haqqa şonada jdayt. Deməli, deyirsən ki, bu sazan ağır gəlir o bir şey. Hə, mən gəlir, nə gəlməyinə? Prosto, mənə baxır, sən 2 saatlıq balıqları nəyə əyləşdirirsən? Bunlar nə? Nə axtarsan? Bə, sən nə işin qalır? Sən nəsən burada? Mən balıqçı. Sən işə götürənə nə dedim? Yazman çıxır. Dedim martı sual vermə. Yox. Aç sağ ol, indi deyirəm, martı sual verim, git işinə mən. Yaxşı. Sazanları ayırıq, sazanları ayırıq. Ay Şərif, bunun adını da bilmem. Ay orada balık temizlemek vakti dönü. O bayağıcı cadeler problem yaradır mənə. Gel görüm ne deyir axı olar, sen adamların da olur. Geldim, yenə nə olur? Maç bir gram doymadım. Budumu ye, kəmi, al bu budumu da ye, sen doy. Yine kəmi, bak budumu da ye, sen doy. İndi nətər eləyək bu şot məsələsini, sen deyirsən vermirəm. Nətər yani vermirəm. Ne olur kardeşler, ne problem var? Deməli, kəmi, ne deyən kəmi? Deməli, qədim zamanlarda bir şah olur. Şah öz vəzirini göndərir dənizə balıq tutmağa. Bu vəzir 50 gedir, 100 gedir, dərə, təpə düz gedir. Odur ki, vəzir... Ay qardaş, bildim, bu hadisə orada baş verir. Bu hadisə olur imişlidə. Dolamsa nə biz, imişlidə dəniz var. Ay sağ ol, elə gələk əsas məsələyə. Bax, biz hər gün gəlib bu obyektdə o dobr yeyib səcəyik. Yəni çamı. Hə, qoqa, ha bağışlayırsınız, gəlin, parkovkamız üzümüz açıqdır. Sən zamanda niyə problem yaradı sanki? Hə, elə də ödə, nə ortaq, bu başqa cürdür, qulaq az görmə hələ. Nə deyir? Heç dət, qadınam, yaxşı günün. Gətir bizim haqq hesabımızı elə, pulumuzu ver, biz çıxa gidək. Yox, elə bil, burada nəsə düzgü etmədi axı. Ay, rəhlər, siz bizə pul verməlisiniz, hə? Gördün? Gət, ver, kişilərin pulun çıxsınlar, gəsinlər. Nəkərə, hamıya pullanmaq sədə pullan. Qardaş, vallahi əsəbləşirsən də, matıya mənim canım qurbandır. Amma bu matı o matıdan deyil də. Nətər yəni bu matı o matıdan deyil, hə? Bu territoriyada hamı bilir ki, bu matı ilə o matıdır. Bundan tərəfəsi yoxdur. Sizə bax, bu oğlan çam ilə bir yerdə kirişalıq eləyəcək bir çöpək oğlu. Burada sizə heç bir şey eləyə bilməz. Yandı mən. Yandı. Rahat mısın? Rahat mısın orada? Rahat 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 mısın? O işi buradan tapılım ya. Senin ağzını yırtırından atacağım. Düşkama mı? Bir aralandan istedi de. Bir aralandan ha. Qoçdaq yığını. Mən bu dənizdə bir dənə sazan tapa bilmədim. Buradan bir çöpə olacaqsan. Eşdiniz ha? Eşdiniz? Eşdiniz? Mən bura gəlməmişəm qırışqa-qırışqa oynayaq. Eşdinizmi? Balıqçınız hansın qızsınız? Mənəm, lələ, nə olub? Öləmi? Ana içində balıq olan qızıl. Mənim, valla, mən səhər tezdən sübh namazından dururam. Gəlirəm bura lotko ilə. Yox, mən lotko ilə tutamıram, axı, qarmaqla tuturam. O, 5 kilo balıq tuturam. Üçünü bura gətirirəm, mənə 5 kilo zardın pulunu verirlər. Balıqı tuturlar, xəbərim yoxdur, var yoxla nələr. Hədi, beynim yandı, nə qov üstünə gedirsən, hə? Sən nəsən burada? Demədin hamı düz ötsün. Onun üçün deyirəm, fosanın ağzı qırtın. Qardaş, qadan alaram, valla bizə problem lazım deyil. Sizdən qalaq 2 nəfər gəlmiş, indi yoxdurlar ortalıqda. Qardaş, qurban olaram, pul nə qədər deyirsən verək, balıq nə qədər deyirsən verək, bizdən əl çəkində nə olar? Mən beynimlə nə olursan? Köpoğludur yalan, nəmsə atlarım sizin hamınızı yemə sazan eləyəcəm. Çox üzr istəyirəm, müəllim deyir ki, hamınızı yığıb sazana yedir deyə. Sən o saat çatır, nağara ritm oynayacaq. Nağara ritm oynayacaq. Bıllaq! Mənə bax, ala bu obyektin açarın. Mən bilirdim ki, bu sazanın axırda bir zibili çıxacaq. Obyekti verirəm sənə, nə sənin ortaqlığın mənə lazımdır, nə də bu obyektdən gələn xeyir mənə lazımdır. Kişisən, tək ara qoyub qaçdın. Orta! İçərdə olan bütün balıqları sətrof qıyarım, ən ağırı buydu. Eləmi? Bəli. Baş belə, nə deyərsiniz mən tapa bilməyəcəm, eləmi? Nə deyərsiniz bizdə yoxdur, eləmi? Mən bu saat tapım, siz də baxın. Neşi, deyirəm, biz öldürəcəklər. Karadənizdək, qormatıram, gəl. Vuracam Allah akbeyin. Etim balasıran deyəm, vuracam, gəl. Öldürdürər bizi, dizini, dururum. Ha, ha, ha.
Ha, siz bilirsiniz mən bu üzüyə... Hə, ortaq, bilirdim, sən kişi adamısan. Gedib idmançı gədələri yığıb gəlib, buna bax. Ənə, idmançı gədələr, kuruqda tutub gətiriblər məni. Yura? Məşi, gəlmə, qayıt, məşi, yuracır burada, bizi qıracaq, məşi. Qayıt, qayıt. Səndər, mən 5 lət işim edət qalitso, ştabı nəyti vo. Məlum, çox üzr istəyirəm. Qardaş deyir ki, 5 il düzün axtarsınlar. Gör, nə vaxt ortalığa çıxar dəşiniz özü. Dənizdə evli təşvi romantik idi. Amma mənim fikrimcə, 2 il bundan qabı Parisdə oteldə verməliydim bu özüyü. Ay, dədən vay, dininiz yox, imanınız yox. Ora kim izləmsiniz məni? Deyirəm, bu gədə oradakı beli boylar oxşuyur. Bos budet, o üçün rahat. Məllim deyər ki, boz bu şeyə çox sevinəcək. Bildim, qardaş, 410 gün gelişməm var. Hə, burdan çıxım ödəyəcəm. Yox, əhli onda döyürəm, başqa yer döyürəm. Burdan çıxam, bizəm ödəyəcəm, Allah, qeyd elə. Qeyd elə, sadaq ödəyəcəm, Allah. Yora, məndən üzüyü almaq, elə asat məsələ gör. Bələn! Gidəm, silah oranı! Silah oranı! Bilgin maşını! Bax, bu gün o gündür. Alo, əzim dedim axsa, gedi tezi bu barmağı üzüyü nişanına girəcək. Hə, gəlləm yanına, gəl. Əslində bütün ssenari öncədən yazılmışdı. İskəndər üzüyü 5 il əvvəl Moskvada Yuradan uğurlamışdı. Onun qız xəstəsi olduğunu gözəl bilirdik. Əsas problem günahın İskəndəri yoldan çıxartmağı idi. Sonra isə üzüyü güya qəsdən dənizə atmağı. Ona evlilik təklifinin noxanda olacağını da bilirdik. Əvvəlcədən restorana şərik girdim. Balıqçını öncədən ora yerləşdirdim. Çünki sazan ən çox Qarğıdalıya gəlir. İskəndərə Yura ilə problem yaratmaqla Rus mafiyasından xilas olduq. Güna isə öz işini mükəmməl gördü. Düzdür, özü də bu günü görə bilmədi. Çünki mən problemsiz işi sevirəm.